Salam kızlar, kanalıma yeni videoma hoş gelmişsiniz. Bildiğiniz gibi, başlıktan da gördüğünüz gibi bu video sual cevap videosu olacak. İnşallah sizler için faydalı videolar. Videonu beğenseniz like etmeyi, abone değilsinizsə abone olmağı unutmayın. Keçək suallara. Soruşub da canlı yayım olacak. Alı İsəyev. Ona cevap vermişdim ki yox. Aris İskəndərov bacımız yazıb ki, salam bacı, aleyküm salam bacı. Mənim sualım soba ilə əlaqədərdir. Sobamın alt hissəsi qazla işləyir. Orada biskvit bişirsəm necə olar və dərəcə təxmini nə qədər olsa yaxşı olar? Öncədən təşəkkürlər. Sual üçün mən də təşəkkürümü bildirirəm. Bacı, düzü görək mən heç qaz sobası ilə işləməmişəm. Heç indiki sobam da xoşuma gəlmir, yaxşı şişirtmir. Bu mebel arası yeni sobalardan deyil. Ona görə sobamı dəyişəsiyəm. Bu suala da qazla işlətməmişəm deyə heç bir cavab verə bilmirəm. Yəni soba ilə bağlı suallara maalesef cavab verə bilməyəcəm. Amma bildiyim bir şey var ki, mebel arası yeni sobalar çox gözəl pişirir. Məsəl üçün, mən 6 yumurtanı vururam 10 cm olursa, başqaları, yəni yanımda yörəmdə pişirənlər vurur. Məsəl üçün, bacım vurur, gəlinimiz vurur. Məndə 10 olursa, bunlarda 14 cm olur, 16 cm olur. Yəni, sobanı mütləq yeni sobalardan eləmək lazımdır. Yeni sobalar tamam başqa cür çıxardır. Həm yumuşaq çıxardır, həm hündürlüyünü qəşək çıxardır. Bir sözlə, qızlar, kimdə köhnə soba varsa yeniləyin. Tək məsləhətim bu ola bilər. Tural Həsənov bacımız yazıb ki, hansı soba? Məndə soba ilə bağlı maraqlanıram, hansı daha yaxşıdır biskvit üçün. Bu sualın da cavabını verdim bacı. Yeni sobalardan alın, yəni büdcənizə uyğun. Demək olar ki, bütün sobalar yaxşı pişirir, yenilər. Yəni markanın fərqi yoxdur. Amma belə də ki, yaxşı marka olsa, tanınmış marka olsa, əlbəttə ki, daha gözəl olar. Sonra İlahə Məmmədova bacımız yazıb, salam, biskvit pişirib hazır neçə gün saxlamaq olar. Sizcə lazım olanda götürüb kremlə tez bazar. Bacı, biskviti adətən bir gün öncədən pişiririk, ya da ki, sabah pişirirəm, axşam mən arasını yığıb elə qoyuram soyuducuya. Sizə nə qədər təzə olsa, bir o qədər yaxşı olar. Amma buzdamada biskviti saxlamaq olur. Stritin arasına büküb, haradasa bir həftəyə qədər saxlamaq olur. Elə bir saxladığım biskvit olmayıbdır. Ən çox dünən pişirmişəm, bugün hazırlanmışam. Sonra Alı İsayev yazıb, hündür tort üçün neçə yumurtadan istifadə edilməlidir və qabın diametri necə olmalıdır? 2 kiloluq tort haradasa 10 nəfərə, 15 nəfərə bəs edir. Onun da hündürlüyünü özüm verirəm. Məsəl üçün, 2 kilo tort istəyirəmsə, yenə 6 yumurtadan istifadə edirəm. Diametrini balacalaşdırıram. Əvvəl 24-26-da pişirirdimsə, 24-də pişirirdimsə, indi qoyuram 20-yə. Ya 18-ə, yəni bu da yeni sobalarda əsasən daha yaxşı olur. Yəni fərqi yoxdur, yumurtanın fərqi yoxdur, sadəcə qəlbə balacalaşdırırsan, o da istədiyin kimi, yəni nə qədər hündürlüyünü, nə qədər eyni, nə qədər istəyirsənsə, ona nisbətən özün ayarlayırsan. Yəni bunun belə əlavə bir resepti yoxdur. Sonra Ülviyə bacım soruşub, mənim balaca ailəm, tortlara olan marağı, bu işlə olmaq istəyini nə vaxtdan kəşf etdin? İlk pişirdiyinin tort. Bacı, ilk pişirdiyim tort mən hələ məktəb vaxtı öz ad günlərimizə pişirirdim. Qardaşımın ad gününə, özümün ad günümə xalam qızının yanına gedirdim. Sağ olsun, o pişirirdim. Mən də onun əlinə baxıb elə öyrənmişəm. Haradasa 5-ci, 6-cı sinifdən belə başlamışam pişirməyə xalam qızı ilə birlikdə. Sonra da özüm tək pişirmişəm. Elə mən özüm biləndən marağım var idi tort pişirməyə, yəni xoşum gəlirdi, bəzəməkdir, pişirməkdir. Sonra qızımın 2 yaşında, 3 yaşında belə Barbie tortu pişirmişəm, o videomuzda var. Bibim oğlu deyir ki, yox siz bu işi başarırsınız da, bu işlə məşğul olmaq lazımdır.
Yoldaşım da həmişə deyirdi ki, siz bu işi başarırsınız da, özünüzü inkişaf elətdirin. Bibim qızından mənə deyilirdi. Yəni, dadı yaxşı olur, görünüşü də yaxşı olur. Yəni, biraz özünüzü inkişaf elətdirsəz, daha da irəliyərsiz. Neçə il ilə bir-birimizə dedik, gün elindən ki, bən yəni bu işin arxasınıza gedək, eləyək, axır ki, getdik. Düzdür, biraz çox vaxt itirdik arada, indi peşimanam lap əvvəldən başlamadığım üçün. Amma çox şükür, buna da şükür. Bir yerlərdən başladıq, kursa getdik. Sonra Namiq Abdülkərimov yazıb, salam, axşamınız xeyir, hər vaxtınız xeyir bacı. Mənə bir tort neçə kilo mastika gedir. Üstünü örtməyə. Hə, deyəsən soruşur ki, mənə deyərdiniz, yəni nə qədər gedir. Bacı, mən bir kilo mastikanı yoğururam tam. Haradasa 2 kiloluq tort üçün bir dənə 1 kiloluq mastikanı yoğururam, yayıram, onun kənarlarından biraz artıq qalır. Yəni 1 kilo örtmək üçün 1 kilo ümumi istifadə edirəm, sonra ətraflarını da kəsib götürürəm. Sualın arxası bir də krem şantidən hazırlanan tortun üstünə mastikadan bəzək, ad və s. eləmək olar mı? Olur, hə, məndə hal-hazırda tortların üstü yaxşı alınsın, səliqəli alınsın deyə şantidən istifadə edirəm. Onun üzərinə də ad da qoyuram. Sonra axırıncı bu tortum var idi. Papatyalı tortu. Bax, onun kənarında yenə mastika idi. Estağfurullah. Krem şanti idi. Mastika elədim yenə kənarına. Heç bir şey olmur. Yəni, yapışıb özü durur. Onu əlavə nə eləsə, yapışdırmağa da ehtiyac yoxdur. Sonra Sevda Rəşidova bacımız yazıb. Salam, əleyküm salam bacı. Qanaj edəndən sonra neçə gün soyuducuda, yəni buzluq hissəsində saxlamaq olar qaymaqla olan qanaj. Qaymaqla. Hə, qaymaqla, bacı, qanaj düzü gərək mən heç etməmişəm. Yəni, qanajdan istifadə etməmişəm, nə yalan söyləyim. Bir çox bacılar da bəzən mənə yazır ki, yəni hazırlayırsınız mənə. Özüm bax belə bəzi şeyləri bilmirəm deyə. Nə şagird hazırlamıram, ya təklif edirlər, online belə hazırla, onu da hazırlamıram. Çünki özüm də bir çox şeyi bilmirəm, hələ mən də yeni başlamışam. Bu qanaj da etməmişəm deyə bu suala cavab verə bilmirəm. Məsəl üçün, şanti ilə hazırlayıb istədiyiniz qədər buzluqda saxlaya bilərsiniz. Bir həftə, 5 gün, 3 gün, heç nə olmur torta. Tort donur tamamilə, çıxardığında da dondurma dadında olur, elə bil ki, bugün hazırlamışsan. Qaymaqla, məsəl üçün, adi qaymaqla edəndə qaymaq çatlayır soyuducunun soyuqluğundan. Bir də biskvit istər-istəməz onun suyunu çəkir canına. Qaymaqla tort sıvayıb qoyanda çatlayır. Ona görə qaymaqla qoymağı da məsləhət görmürəm. Qanajı da bilmirəm, ona görə cavablandıra bilmirəm. Günayın mətbəxi bacımız yazıb. Salam bacı, qaymağın üstündən marsipanlı fiqurlar qoyduqda niyə çökür? Əyilir, həm də fiqur. Hə bacı, bunu hazırlayanda altına çubuq şişlərdən istifadə etmək lazımdır. Tortun hündürlüyü qədər altına 2 dənə, 3 dənə fiqur ağırdısa, çöp şişlər taxın, eyni boyda olsun, yəni tortla paralel olsun boyu. Taxın, orada dayaq əvəzi qalsın, onda çökməyəcək. Fiqurlar ağır olur deyən çökür. Bu 2 mərtəbəli tortlarda da həmçinin çöp şiş qoyulub, ikinci mərtəbə elə qoyulur. Sonra Abdullayeva mı yazıb bacımız. Salam gözəl bacım, salam bacım. Silikon qablarda şokolad dondurub tort kənarlarına vurmaq olar mı? Elə silikon qablar var ki, yumşaqdır, onlarda dondurub vurmaq olur. Amma elələri də var ki, olmur. Məsəl üçün, dərinlərdən çıxartmaq olmur şokolad. Silikonları çox yumşaq olur. İstədiyimiz kimi əyib çıxarda bilirik. Amma belə digər silikonlar biraz bərk olur. Onu da yoxlamaq lazımdır. Yəni, dayazlardan çıxartmaq olur. Amma dərin qablardan çıxartmaq olmur. Bir də yarım litr qaymaqla 35 cm tortun içini, üstünü bəzəmək olar mı? 35 cm. Olur bacı, bəzəyi belə çox deyilsə olur. Nihat Maliyov yazıb, salam, müştəri tortu neçə kiloqram olmağını istəyəndə onu necə hesablayırsınız? Bacı, bu təcrübə işidir, get-gedir təcrübə ilə sabitlənir. Yəni, məsəl üçün, mən hal-hazırda bilirəm ki, 6 yumurtanın biskvitini eləsəm, 2 kilo 200 tort çıxır.
7 yumurtanın biskvitini eriyəndə biskvit bəzəksiz tam 2 kilo çıxır. Məsəl üçün 3 kilogram dedi. Siz necə bilib ona görə edirsiniz? Məsəl üçün 3 kilogram deyirsə tortu, onu hardasa 8-9 yumurtanın biskvitindən eləyirəm. Bir də mən tərkibi çox full edirəm. Yəni, dəhşət çox edirəm tərkibini. Bir də biskvitlərin arasının çox nazik qoyuram. Əsas tərkibə üstünlük verirəm, biskvitə yox. Yəni, mənim tortuma çəki verən əsas onun içərisinin qozudur, damla şokoladıdır, nutellasıdır, karamelidir, ya jelesidir. Yəni, belə bunlardır. Biskvit burada çəkidə rol oynamır. Əsas içinə vurduqlarımdır. Onları bol edirəm deyə biskvitin çəkisini elə hesablayıram. Yəni. Sonra xanım babayev yazıb çox gözəl sualdır. Mənim də ən böyük problemim oldu, amma məncə onu zamanla pişirdikcə öyrənirsən, düzdür xanım bacı, zamanla əl alışqanlığı ilə öyrənirsən. Bir də təzə pişirməyə başlayanda yazın xanımlar, biskviti 6 yumurta yazın ki, məsəl üçün 6 yumurtadan hazırladım, bəzəksiz biskvit, məsəl üçün 1 kilo 800 alındı. Bunların hamısını yazın, qeyd edin, təzə başlayanda mən də qeyd edirdim. Müştəri dedikcə açıb baxırdım ki, görüm necə etsəm, necə alınlar. Bunları yazıb qeyd eləmək lazımdır. Sonra xanım bacımızın rəyinin arxasını oxuyum. Mən evdə özüm eləyib, tərəzidə çəkib yazıram. Hə, mənim dediklərim, yəni ağlın yolu birdir. El eləmək lazımdır, doğrudan da çəkib yazıram. Üzərini kremli sadə neçə kilogramdır. Amma üzəri krem üstündə nəsə qoyanda hesablaya bilmirəm. Onu da sağ olsun, 1-2 tort ustası dost tapmışam, TikTok'dan şəxsdə yazıram, sağ olsunlar, kömək edirlər. Hə, üstünün çox yəqin ki, zeyni deyir, dekorunun qiymətini. Dekorunu, hə, çox adam ayrı hesablayır. Axır vaxtlar mən də ayrı hesablayıram, əvvəl bir hesablayırdım. Üzərinin bəzəyinə baxırıq. Üzərinin bəzəyi çox çətindirsə, çox vaxt axtarırsa, pulunu hesablayırıq, pulu çox tutursa, ona nisbətən deyirik, çəkisini, yəni üzərinin dekorunun qiymətini də. Sonra Elmir Sadıqov bacımız yazıb, Əleyküm salam bacı, salam yazıbdır. Rəşad Əsdiyev yazıb, bu da bacıdır çox yəqin ki, yumurta ağı ilə krem hazırlanması videosunu çəkərdiniz. Yaxşı, yaxşı olardı, onu öyrənməyi istəyirəm. Bu arada sizdən çox şey mənimsəmişəm, əməyinizə sağlıq. İnşallah çəkərəm bacı araya salıb. Çox sağ olun, izlədiyiniz üçün mən də sizə öz təşəkkürümü bildirirəm. Sonra Gülər Bədirova yazıb, tortun üzərinə kağız şəkili hardan əldə etmək olar? Bəs torta nə ilə yapışdıraq? Əvvəlcədən təşəkkürlər. Sənə də rəy yazdığın üçün təşəkkürlər, bacı. Tortun üzərinə kağız şəkili hardan əldə etmək olar? Kağız şəkili, bacı, Pinterest proqramından yükləyirəm özüm. O haqda videom da var, qoyaram üzərinə, i nöqtəsinə qoyaram o videonu, oradan izləyərsiniz. Pinterest proqramını yükləyirsiniz, oradan şəkilin adını yazırsınız, çıxır. Tort şəkilləri əsasən Pinterest proqramındadır, yəni Google-dan da axtarmaq olur, amma oradan tapmaq olmur axtardıqlarımızı. Əsasən Pinterest proqramından yükləyirik, orada yüklə var şəkili, yüklə vururuq, yüklə. İşarətinə şəkili yükləyirik. Sonra istədiyimiz hər hansı bir montaj proqramı ilə o şəkili istədiyimiz ölçüyə salırıq. Ya üzərinə nəsə yazmaq lazımdırsa onu yazırıq. Sonra aparıb şəkil çıxardılan yerlərdə adi kağıza çıxartdırırıq. Yox, bunu necə deyim, mastikaya çıxartdırmaq istəyirsinizsə, ya vafliyə çıxartdırmaq istəyirsinizsə, tort ləvazimatları mağazalarında çıxardırlar. Bir də qızlar, heç məsləhət görmürəm mastikaya ya vafliyə çıxartmağı. Çünki vafliyə çıxardanda da, mastikaya çıxardanda da kimyəvi boyalardan istifadə edirlər. Yəni, qida boyalarından istifadə etmirlər. Bunun da səbəbi odur ki, qida boyasından istifadə edəndə şəkil çox baha başa gəlir. Qida boyaları bahadır. Onu da müştəri istəmir. Ona görə yaxşısı budur, kağıza çıxardın ya da ki, vafliyə, mastikaya çıxardanda müştəriyə deyin ki, yeməsin də, kəssələrdə həmən hissəni tortun üzərində kəssələrdə, yəni götürüb kənara qoysunlar, yeməsinlər. Çünki kimyəvi maddədir,
ziyan edir. Elmir Sadikov yazır. Birinci sualını oxuyum öncə. Salam, salam bacı. Mənə ən çox atlıqlar maraqlıdır. Kiloqramına görə atlıqları necə seçək ki, tortda çatlamalar olmasın? Hə, bacı bu belədir. Məsəl üçün 5 kiloqramlıq tortsa 50 santimetrlik atlıq götürürük. Məsəl üçün 4 kiloqramlıqsa 40 santimetrlik atlıq götürürük. Yəni belə kiloqramından asılıdır. Məsəl üçün hər kiloqram onun qabaq rəqəmindən uyğun olmalıdır. İkinci sualı da belədir ki, mən atlıqları əsasən özüm hazırlayıram kardondan. Qonşulara tort pişirəndə mən də özüm hazırlayıram. Ha, dediyim kimi 2 kiloqramlıq tortsa tortunuzu ölçün, onun kənarlarına da bir 10 santimetr əlavə yer qoyun. Elə kəsin biskvitə uyğun. Biskviti məsəl üçün 20 pişirdinizsə, atlığı çalışın bir hardasa. Məsəl üçün mən 20-lik tort pişirəndə 33-lük, 35-lik qutu alıram. Yəni belə ona nisbətən hazırlaya bilərsiniz. Bir də çalışın kardonları 2 qat eləyəsiniz. Onda çatlamayacaq, kardon qalın olsun. Xanım Babayeva yazıb ki, bu Elmin Sadıqov bacımızın sualının altına o da yazıb, onu da cavablandırım. 5 karopkanı, bəs karopkanı nə edirsiniz? Özünüz hazırlayırsınız, yoxsa hazır atlığa əlavə karopkadan yapışdırırsınız? Karopka alanda içərisində atlığı olur, bacı, karopkanı, yəni atlıqla birlikdə almaq olur. Yox, məsəl üçün özünüzə pişirirsinizsə, qonşudursa, yaxındırsa, yəni aparmaq asan da olacaqsa, tək atlıqda hazırlayırıq, karopkaya ehtiyac olmur. Sonra bacımızın, Elmir Sadıqov bacımızın ikinci sualı. Bilmək istəyirəm, tortun kiloqramına görə atlıq necə seçilir ki, tort çatlamasın. Tortun çatlaması bacı əsas olur, dediyim kimi qaymaqdan olur. Qaymaq çox çalanda da çatlıydı tort. Ərit yazıb, salam xanım, gülü. Krem şanti ilə, əleykümselam bu arada, başım qarışdı, suala salam verməyi unutdum. Gülü krem şanti ilə nə qədər qatı etsəm də əriyir, yaxşı alınmır, başqa necə etmək olar, əvvəlcədən təşəkkürlər. Qızlar, bir söz deyəcəm, gülməyiniz tutacaq. Mən mastika ilə güllər edə bilsəm də krem şanti ilə nə qədər eləmişəm, məndə də əriyir, alınmır. Yəni, onu bilən birindən mən də öyrənmək istəyirəm hazırlanmasını. Sonradan yox, əvvəl düzəldəndə qələm üstündə dayanmır. Hə, bacı, məndə də olur, dayanmır, bilmirəm necə. Mənə elə gəlir, amma bu əl alışqanlığından asılıdır. Çoxlu-çoxlu eləyib, əl alışqanlığı eləmək lazımdır. Şirin Dünyam yazıb, salam bacı, çox yaxşı olar. Salam bacı, əleyküm salam. Biskvitə qatılan qatqı maddəsi haqqında, bu biskvitə qatılan qatqı maddəsinin adı yadımdan çıxıb, amma doğrudan da bəzi sexlərdə zadda qatırlar, bu da çox ziyanlı bir şeydir. Belə ağ kley formasında, yəni kley görünüşündə bir şey olur. Şəffafla ağa yaxın belə bir şey aralarında bir şey olur. Mən də YouTube-da videolarda görmüşəm. Onu qatmıram, o biskvitin yaxşı alınması, qırılmaması üçün qatırlar deyəsən düzü gərək. Mən öyrəndiyim yerdə də qatmırdılar, heç mən də qatmıram, yəni. Özümə rəva bilmədiyim şeyi başqası üçün də qatıb hazırlanmır. İkinci sual, tortun hamarlanması haqqında video olsa əla olar. İnşallah bir videoda çəkəndə belə hazırlayaram. Yəni, rahat-rahat tezləşdirirəm videonu. İnşallah onu çəkib belə tam başdan ayağa göstərərəm. Məsələn, hansı krem şantidən istifadə edirsiniz? Hə, krem şanti Tatki markası var. Ondan istifadə edirəm, şəkilini buralara bir yerə qoyaram o krem şantinin. Sonraki kremləyərkən nəyə diqqət etməliyik? Təşəkkürlər. Kremləyərkən qızlar əvvəlcədən biskvitin üzərinə nap-nazik bir qatla getməlisiniz ki, sonra kremləməlisiniz ki, sonra da onu dondurmaya qoymalısınız. Biskvit kremə qarışmasın, əsas budur, biskvitin qırıntıları kremin üzərində görünməsin. Sonra da ki, krem bərk olmalıdır biraz. Qaymaq kremi də eləyəndə üzərində deşiklər əmələ gəlir. Ona görə şantiyə keçdim mən. Yəni, əsas markanı yaxşı seçmək lazımdır ki, tortlarımız da yaxşı alınsın. Mehrəli Namazəliyev yazıb, yəni o postdan yazıb bacımız. Salam, zəhmət keç bacım. Salam bacı.
Yeni başlayanlar üçün ləvazimat kremə qatılan rəng barədə bu kimi xırdalıqları istərdim öyrənim, öyrənmək, öyrənək. Öncədən təşəkkür edirəm. Bu arada sizi yeni izləməyə başlamışam, abunə oldum. Xoş gəlmişsən bacı. Allah razı olsun izlədiyin üçün. Yeni başlayanlar üçün ləvazimatlar, kremə qatılan rənglər. Bacı, çalışın kremə qatmaq üçün rəng gel boyalardan istifadə edin. Çünki gel boyalar daha yaxşı rəng verir. Nəinki sulu qida boyaları. Gel boyaları da qida boyasıdır yenə. Onlardan alın. 2 dənə mən sulu qida boyası almışam. Qalan əsas rəngləri gel boyalardan alıram. Yeni başlayırsınızsa hələlik o balaca 20-25 qəpiklik rənglərdən də istifadə etmək olar. Onlar da yaxşıdır. Onlardan da istifadə edirəm. Onları əsasən törtləri rəngləyəndə, aparatla rəngləyəndə istifadə edirəm. Aerografla əsasən onlara qatıram. Şantini rəngləyəndə də istifadə edirəm. Yəni belə ümumi başla çox zakaz olursa gel boyalardan alın. Yo, belə arada olursa, hələ təzə başlamışsınızsa, elə 20 qəpiklik boyalar da yaxşıdır. Biraz suya qatıb kremə qatanda qəşəng alınır. Onlar da gözəl rəng verirlər. Sonra Cavidən Ələsgərov yazı postun adı ilə yazıb bacımız. Salam bacı, kakaolu pandispanya resepti deyə bilərsiniz. Bacı, adi reseptdir, yəni bunun undan biraz götürürsüz. Məsəl üçün, un 150 qramdırsa, bir 20 qram, 30 qram undan götürürsüz. 20 qram, 30 qram kakao əlavə edirsiniz. Yəni, reseptin əsas ununu azaldıb, onun əvəzinə götürdüyünüz qədər un, nə qədər un götürürsünüzsə, o qədər kakao əlavə edirsiniz. Yəni, adi reseptdir bu. Adi resepti, kakaolu resept eləmək olur. Əlinizdəki loboy reseptdən istifadə edə bilərsiniz. Bir qaşıq un götürün, əvəzinə bir qaşıq kakao əlavə edin. Bir də kakaolu pandispaniya, digər sadə pandispaniyaya əsasən daha az köpür və əsasən biraz ağır olur. Bu haqda danışsaz çox sevinərəm. Düzdür, bacı, pandispaniya, bu kakaolu biskvit çox kaprizli biskvitdir. Çox adamda alınmır bu. Əsasən, siz düz deyirsiniz, yəni kakao una nisbətən biraz ağır olduğu üçün daha ağır olur. Ya da ki, unun üstünə kakao əlavə edirsiniz, biraz çəki ağır gəlir, ona görə biraz ağır olur, yoxsa belə bir fərqi yoxdur. Amma kakaonun özünü hələ mən də çözə bilməmişəm. Kakaolu pandispaniya bizim müəlliməmiz də deyirdi ki, çox kaprizlidir, yəni onu hər adam aldıra bilmir. O da təcrübə ilə gərək hər səfərində pişirəndə fikir verəsiniz. Necə edəndə daha yaxşı olur. Tuxovqadan da asılıdır. Ondan sonra elə, yəni onu elə hazırlamaq olur. Yəni bu təcrübə ilə sabitli bir şeydir. Yavaş-yavaş edin, inşallah alınır. Sonra Amil yazıb. Salam gözəl xanım, əleyküm salam gözəl xanım. Sizi yeni izləyirəm. Təsadüfən vlogunuzu gördüm. Çox bəyəndim. Hansı şəxsə gedib öyrənmişsiniz? Neçə günə, nə qədərə öyrənmişsiniz? Xanım, biz axtaranda düzgərək, belə kurslar yox idi, heç bir kurs yox idi. Bir dənə kurs var idi deyəsən, onda da 300 neçə manat istədi, bizə də çox baha gəldi. Sonra düşdük, dedik ki, bir-bir belə tüşək bacımla axtaraq. Duranda gördük ki, yəni girdik pişirniyyat satılan yerlərdən soruşduq ki, yəni bilirsinizmi belə kurslar, tort satılan yerlərdən, o da dedilər yox. Sonra təsadüfən gördük, biz Vinni var Bakıda, Vinni mağazalar şəbəkəsi. Bəs onun mağazasını gördüm mən. Bacıma dedim ki, gəl gedək, buradan da soracaq. Girdik satıcı xanımdan soruşduq ki, bəs biz də öyrənmək istəyirik. Siz öyrədirsinizmi? O da dedi ki, yox, öyrətmirik. Amma ustaya deyərəm, nömrəmizi götürdü, zəng eləyər. Yəni, onunla danışarsınız, bəlkə öyrədə. Biz elə öyrəndik. Biz öyrənəndə də korona vaxtı idi. Yəni, qırağa çıxmaq zad belə icazə vermirdilər. O vaxtı getdik biz, yoldaşımız aparırdı, avtobuslar zadlar da düzəməli işləmirdi. Öz maşınlarımızla aparıb qoyurdu, Nərimanovda öyrəndik, biz sexdə öyrəndik, kursa getmədik. Tort olandan olana çağırırdı bizi, yəni belə 3-4 ay getdik biz, bir ayın pulunu versək də 3-4 ay getdik. Çünki hər dəqiqə tort olmurdu, qarantin vaxtı idi, korona vaxtı idi. Tort olduqca usta yazırdı ki, bugün məsəl üçün tort var, gəlin.
Elə gedirdik. Elmir Sadıqov, salam, əleyküm salam. Mən bilmək istəyirəm, tort üçün istifadə olunan zərlərin istifadə müddəti nə qədər olur? Adətən kiçik bağlamalarda satılır və tarix qeyd edilmir. Hə bacı, axır vaxtlar düz yerə heç mən zərdən istifadə etmirəm. Mən müştəri istəyəndə istifadə edirəm. Onun müddəti yoxdur. Nə bilim, onu mən də bilmirəm heç nə qədər olur, necə olur, elə satırlar. Yəni, adamın ağzına xırç-xırç edir deyən çox elə tortun üzərinə vurmuram mən də. Sonra ikinci sual var bacımızın. Bir də torta suni güllər çox istifadə etdikdə güllərin qiyməti ayrı hesablanır. Bəli bacı, suni gül qoyursansa onun avtomatik qiyməti 3 dənə də qoysan, 13 dənə də qoysan ayrı hesablanır. Yəni o kiloya gəlmir deyə avtomatik onu ayrı hesablayırıq. Yəni ayrı hesablayın siz də onu. Gülay Məmmədova bacımız yazıb. Salam bacı, əleyküm salam bacı. Zəhmət olmasa qaymaq kremi ağzı açılmış vəziyyətdə nə qədər saxlamaq olar? Ağzı açılmış vəziyyətdə 4 gün, 5 gün saxlamaq olur. Gördünüz ki, artıq qalır. Onu çalın, ağzı bağlı qabda buzlamaya qoyun. Buzlamada, yəni, saxlamaq olur. 2 həftəyə qədər saxlamaq olur. Çünki orada donur, heç bir reaksiya girmir. Ona görə istənilən qədər saxlayıb istifadə etmək olur buzlamada. Çalışın açdıqda, çalasız hamısını, artığını qoyasız buzlamaya, orada saxlayasız. Aşağı yerində, yoxsa buzlama yerində? Hə, buzlama yerində saxlayın. Təşəkkürlər. Sual üçün mən də təşəkkürümü bildirirəm, gözəl bacım. Elmir Sadıqov yazıb, ağ jeliyə kandülin əlavə etmək olarmı? Hə, eləmək olur bacı. Bir də görürsünüz, tortların kənarında kandülinli axıntılar var. Bax, onu jeli ilə eləyirik. Ağ jeliyə ya şəffaf jeliyə əlavə edib istifadə etmək olur. Bir də adi kağızdan olan şəkilləri çöplərə nə ilə yapışdırsaq yaxşı olar. Adi şəkildən olan kağızları çöplərə silikonla yapışdırırıq. Yəni, hamı silikonla yapışdırır. Onun başqa çözümü yoxdur. Ancaq silikonla. Bir dənə silikon. Sonra təbii güllərdən tortlarda istifadə etdikdə necə edək ki, solmasın. Bacı, tortu hansı gün verirsənsə, həmən günü tax gülü üzərinə, yəni həmən günü tort kəsiləcəyinə görə solmur. Yəni, o güllər bildiyiniz kimi 5-6 saat belə qalır. Tortu verənə yaxın taxın üzərinə, əvvəlcədən də ki, gülü suda saxlayın. Həyətdəki güllərdən istifadə etmək olar mı? Bəli, etmək olur. Niyə olmur ki? Həyətdəki güllər daha yaxşıdır, nəinki satın almalar. Xanım Babayeva yazıb, salam xanım, əleyküm salam xanım xanım, canlı olsa yaxşı olardı. Düz görək, heç canlı açmamışam belə, açmaq fikrim də yoxdur. YouTube-da canlı açılır, səhv etmirəmsə, hə bacı açmaq olur canlı. Mən həmişə tortların necə hesablanmasını bilmirəm, yəni yeni başladığım üçün. Tortların hesablanmasını bacı dediyim kimi, başda da dediyim, məsəl üçün 6 yumurta ilə edin, onu hazırlayın, lap eviniz üçün hazırlayın. Onu biskvitin içərisini yığdıqdan sonra da tərəziyə qoyun, nə qədər oldu, onu yazın. Üzərini bəzədikdən sonra da yazın, nə qədər oldu. Sonra onun nisbətində, məsəl üçün 6 yumurtadan 2 kilo alındısa, sən ücə bilsən ki, 7 yumurta vursan, məsəl üçün 8 yumurta vursan, 2 kilo yarım ya 2 kilo 900 alınar. Və ona nisbətən belə hesablayın. Özünüz evdə birini pişirin, tərkibini də vurun, hazırlayın, ona nisbətən hesablayın. Hər dəfə də hazırladıqca tort dəftərdə yazın, qeyd edin, sonra onlara baxın, elə hazırlayın. Yeni başladığım üçün sözün düzü istəmirəm, kiməsə haqsızlıq olsun, nə də ki mənə, o əməyimin də itməsini istəmirəm. Başqa şeylər zamanla öyrənilir sizdən. Öz başıma. Hə bacı, məsəl üçün dediyim kimi, əvvəlcədən ölçün, biz təmiz hazırlanmamış biskviti, nə artıq getməsin, nə də əksik olmasın. Müştəri ilə də danışanda deyin ki, tortda biraz artıqlıq əksiklik ola bilər, 5 manat artıq ola bilər, 5 manat əksik ola bilər. Yəni, öncədən bunu müştəriyə deyin ki, müştəri də işini bilsin ki, hə da, mən məsəl üçün 30 manatlıq tortdursa, 5 manat artıq da verə bilərəm. 25 manat da verə bilərəm. Bunu müştəri ilə danışın. Yoxsa başqa cür alınmır. Yəni, məndə də olur o. Bütün müştərilərlə də danışıram ki, yəni, belədir. Salam, əlləri, qızıl xanım. Əleyküm salam, əllərim qızıl deyir. Bu sözləri hər dəfə yazanda utanıram mən.
Yəni mən prosto əlimdən gələni eləyirəm. Elə də bacarmıram düzü mən heç eləməyi. Yəni özüm o səviyyədə görmürəm deyə bu sözləri də oxuyanda utanıram. O biri postda sual yazmışdım, cavablandırmadı. Silikon qablarda şokolad. Hə bacı, bunu videonun əvvəlində cavablandırdım. Yəqin ki, baxdınız Abdullayev, amma yarım litr qaymağı soba listində bişən tortun içi üstü üçün bəzəməyi görər mi? Yəqin ki, görər. Bəzəyi çox deyilsə görər, bəzəyi azdırsa görməyəcək bacı. Çünki soba listləri çox böyük olur. Cavablandırmışam bacı qurban. Sualdan əvvəl cavablandırdım. Yəni əvvəlcədən cavablandırdım. Çox sağ olun. Siz də sağ olun. Tural Həsənov yazıb, mən sobalar haqqında istəyirəm. Sobalar haqqında bacı dedim ki, təzə soba alın. Dörd biskvitlərimiz çox qısa olur. Bir də ki, burada bir iki sual yazmışdım. Keçim o sualları cavablayım. Dəftərdə qeyd eləmişdim. Bir də qızlar, tort tərkibləri istəyirsiniz. Tortun tərkiblərini mən əvvəlki, lap əvvəlki videolarımda çəkib göstərmişəm. İnşallah o videolara baxsanız görərsiniz tərkibləri. Necə hazırlayıram. Bir çox videolarımda güllərin hazırlanması da var. Yəni o tortları açıb baxsanız görərsiniz ki, tərkiblərə necə vur, nə edirəm, necə hazırlayıram. Mehralı Namazaliyev yazmışdı. Tortun arası üçün karamel şokoladlardan danışardınız. Tortun arası üçün bacı karameli alıram düzücərək. Özüm hazırlamamışam heç. Amma hazırlanma videoları da var. Çalışın özünüz hazırlayasınız. Burada da gördüyünüz kimi almışam videoda. Şokoladı da evde özüm pişirirəm. Kanalımda da şokoladın hazırlanması var. Tortun arası üçün şokoladın hazırlanması. Açıb o videoya baxa bilərsiniz. Sonra belə bir sual var. Yazanın adını maalesef yazmamışam. Tort ləvazimatları nə qədər pul tutur? Bacı, tort ləvazimatları çox dəhşətli dərəcədə bahadır. Çox doğrudan da balaca bir silikon alsan baxsan 3-4 manatdır. Mən sizə belə məsləhət verərdim ki, yəni çalışın istifadə etmədiyiniz silikonları almayın. Zakaz gəldikcə alın. Almaq da istəsəz, mən göstərmişəm əsas hansı silikonlar lazımdır. Əsas hansı silikonlardan istifadə daha rahat olur. Ən çox istifadə olunan silikonlar. Tort ləvazimatları videomda. Ondan alın. O silikonlardan alın. Onlardan istifadə edin. Burada da əvvəllər yığdığımdır tort. Görürsünüz, sonradan dəmir qəlb qoydum. Çalışın dəmir qəlbin içərisində yığasız. Onda tort daha səliqəli alınır. Sonra Səfa Əsgər yazıb. Mastikanın necə satırlar? Rəngi özünüz mü istifadə edirsiniz? Rəngi özünüz mü qatırsınız? Mastikanı ağda satırlar, rəngli də satırlar. Rəngli mastikalardan istifadə etməlisinizsə tortda çalışın rəngli alasız. Çünki ağ qatanda hər dəqiqə adam tutuzdura bilmir rəngini. Ona görə çalışın rəngli mastikalardan alın. 1 manatda da var, 1 manatlıq da almaq olur, 2 manatlıq, 3 manatlıq da almaq olur. Yəni nə qədər istəyirsiniz çəkib verirlər mastikanı. Bir bacımız da yazmışdı, bilmirəm hansı şeyin arasındaydı. Tortun çəkisi çox olarsa onu necə azaltmaq olar? Tortun çəkisi hazırladınız, biskviti qoydunuz. Daha görürsünüz doğrudan da bir hardasa 300-400 qram çoxdur xanımlar. Tortun tən ortasından, iki belə tən ortasından nazik bir dilim kimi kəsib çıxarda bilərsiniz tən ortasından, enindən belə. Sonra qalan layları bir-birinə birləşdirib tortu balacalaşdıra bilərsiniz. Əvvəl məsəl üçün diametri 25 idisə, olacaq 20. Bir ortadan hardasa biraz, bir 3 santimetrlik belə dilim, uzunluğa dilim kəsib çıxardın. Tortu elə balacalaşdırmaq olar. Bir də tortu yığanda tərəzinin üzərinə qoyun. Gördünüz ki, məsəl üçün 3 lay yığmışsınız. Bunu qoysanız çox olacaq. Onu qoymayın. Üzərini kremləyin. Üzərinin bəzəyini də nəzərdə saxlayın. Bəzəyi də hardasa 300 olur, 400 olur. Mastikalı tortlarda lap çox olur. Yəni onu da nəzərdə saxlayın. Elə hazırlayın. Bir də qızlar, WhatsApp-dan bir çox xanımlar yazır, çox vaxt cavab verə bilmirəm. Cavab verə bilməyəndə məni də qınamayın. Çünki siz çoxsunuz.
Mən bir nəfərəm, həm tort bişirirəm, həm qızım 9-cu sinifdə oxuyur. Onun hazırlıqları var. Onu aparıram, onu gətirirəm. Ona görə çatdıra bilmirəm cavab verməyi də. Buna görə o barədə də üzürlü sayın. Bir də ki, xanım, bir şeyə dəyinmək istəyirəm. Bu axırıncı videomun altında bir xanım girib yazıb Miramira. Ay xanım, siz nə edirsiniz? Sual işarəsi. Təbii gülləri tortun üzərinə izolyasiya olunmamış yerləşdirmək olmaz. Onlar zəhərli maddədilər. Belə yazıb, yəni belə əmir tonunda yazıb, hamısını nida ilə, vergüllə yazıb. Belə nə bilim, sinirlərimi pozdu biraz. Tamam, ola bilər, indi mən bilmirəm məsəl üçün gülləri stresə püçüb qoymağı. Amma bunun da yazmağın bir qaydası var. Məsəl üçün, sizə kim bu haqqı verib ki, mənim kanalımda girib mənə əmirlə danışasınız? Siz neyin yiyirsiniz? Görmüşsünüz, xanım, neyinirəm mən? Yazmaq istəyirsən, gir qəşək insani şəkildə, normal şəkildə. Yaz ki, xanım, yəni mən bu işdə işləyirəm, mən bilirəm, onları kimyəvi maddələrin içərisində qoyurlar. Yəni, düzgün deyil, belələsəz daha gözəl olar. Mən də yazaram ki, çox sağ ol, bacı, hə, bilmirdim, Allah razı olsun, öyrəndim. Yoxsa sən gir burada mənim kanalımda mənə əmir formasında yaz, nə bilim neyinə. Yəni, bu haqqı sənə kim veribdir? Heç mənim yoldaşım, mənim anam məndən əmir formasında danışmır. Yəni, bu haqqı sizə kim verib ki, siz məndən girib əmir formasında danışırsınız? Xahiş edirəm, belə şey də bildirəndə, irad da bildirəndə biraz mülayim olun, biraz yəni, insanlıq çərçivələrinə sığacaq qaydada deyin. Yəni, öyrənmək ayıb bir şey deyil, bilməmək də ayıb deyil. Öyrənməmək ayıbdır. Yazmışsınız, yaxşı eləmişsiniz. İntihası bunu biraz normal yazın. Məsəl üçün, sizə girib kimsə desə ki, bunu niyə belə eləyirsiniz, bunu niyə eləyirsiniz, sizin də acığınıza gələr. Çünki o haqqı heç kim heç kimə verməyib ki, girib kiməsə əmr eləyəsiniz, girib kiməsə nəsə bir rəy yazasınız. Özü də onun kanalında, onun sahəsində. Sonra da yazıb, onda mənim sizə məsləhət. Yazmışam ki, mənim ustam da belə edirdi da, yəni zəhərlənən adam da görməmişəm, mənə məsləhət verir. Onda mənim sizə məsləhətim o ustadan uzaq durun. Niyə? Mənə tort öyrətməyi, bəzəməyi siz mi? Ya siz mi mənə gəlib pul verəcəksiniz ki, başqa ustanın yanına gedim, ondan öyrənim? Mən bu mənim öz həyatımda özüm bilərəm, kimə yaxın durdum, kimə uzaq durdum. Yaxşı bir şey öyrənməyəcəksiniz. Sağ olsun, xanım hər şeyi bilir yəni. Yaxşı bir şey öyrənməyəcəyimi də qabaqcadan bilir. O ki qaldı, heç kəs zəhərlənməyib, gecə tezi var, ehtiyatlı olun, nida işarəsi. Mən də yazdım ki, baş üstə. Yəni, belə insanlar da düzü gərək heç söhbətə girmək də düzgün deyil. Amma, yəni, belə açıqlama gətirmək silməmişəm də heç bu rəyi, heç əngələ datmadım. Yəni, demək istəyirəm ki, əziz bacım, ola bilər ki, bilirsən, amma bu o demək deyil ki, girəsən, kiməsə əmr eləyəsən, kiməsə belə tonla yazasan, yəni bu haqqı heç kim sizə verməyibdir. Mənlə də belə danışmağa ixtiyarınız yoxdur. Və insanlıq çərçivəsində mədəni olaq da biraz qəlb qırmağın heç bir yeri yoxdur yəni. Sən tutaq ki, girdin mənə bunu yazdı, nə oldu? Sənə xoş gəldi, ya mənə xoş gəldi? Yəni belə şeylər eləməyək. Nəysə qızlar, hələlik öpürəm hamınızı, Allaha əmanət olun. Mən sevənlər də sağ olsun, sevməyənlər də, iradlarınıza da açığam, amma belə mədəni sürətdə yazın, çox xahiş edirəm. Dediyim kimi, yəni bilməmək eyib deyil, öyrənməmək eyibdir. Siz məndən öyrənirsiniz, mən sizdən öyrənirəm, bu təbii bir şeydir. Hamı bir-birindən öyrənir, amma bir-birimizə də öyrədəndə başımızdan vura-vura öyrətməyək də. Yəni, mədəni şəkildə öyrədək, insani çərçivələrdə öyrədək. Heç kim heç kimə borçlu deyil, heç kim heç kimində, yəni heç bir şey deyil ki, heç bu dəqiqə, bu dövrdə heç insan öz uşağının başından vura-vura, qışqıra-qışqıra öyrətmir. Nəinki, bir yadı biri gəlsin, mənə əmr eləsin ki, bunu belə eləmə, onu elə eləmə. Sağ olun qızlar, çox danışdım, bilirəm. Üzürlü sayın vaxtınızı aldığım üçün. Hələlik Allaha əmanət olun. Videonu bəyənsəz çox sevinərəm, inşallah bəyənərsiniz. Bacılarımız da etiraz edir, rəyləri də görürəm. Doğrudan da haqsızlıqdır da. Bu qədər çəkirəm, öyrədirəm. Ən azından bir like etməyi, bəyən işarəsinə toxunmağı mənə çox görməyin. Sağ olun, sağlıqla qalın.